Salam qızlar, necəsiz? İnşallah yaxşısınız. Biz de şükür yaxşıyıq. Buradan biraz elə yerə qoymuşam ki, heç özüm-özümü zorla görürəm. Qaranlıq düşünürəm inşallah. Ne edirsiniz, nə üşüyürsünüz? Yenə neçə gündür yoxa çıxmışam deyəsən. Mən deyirəm, buralardan getməyəcəm, vlog çəkəcəm, çəkməyə davam edəcəm. Amma baxıram ki, yox, çəkməli ki, insan soyuyur, daha da gec-gec çəkir. Gezici çəkdikcə də vəbşi uzaqlaşır. Bilmem. Elə bir ki, belə mən həmişə günlük çəkməyə öyrəşmişəm deyə. Günlük çəkməyəndə elə bir ki, temanı buraxıram. Sanki bir serialı ortadan baxmış kimi olur. Ona görə də belə qalır deyirəm. Dünən çəkməmişəm, böyündə çəkməyim. Böyün çəkməmişəm, sərdə çəkməyim. Belə-belə aralarda qarışır, gedir. Günlərdə evdəyəm, paltolar dedim səhər-səhər tez ütürüm, böyünləri 9-a qalır, amma mən 2 saat da durmuşam. Daha da tez durmağa çalışıram ki, bundan sonra işim, rejimim daha da tez saatda başlayacaq. Yoxsa daha da tez duracam deyə indidən paltolarımı ütürüm, onlar əldən çıxsın. Sonra gedim, ya yeməyimi pişirim. Bilmirəm niyə, mən... Eləyəm də, yəqin ki, bilmiyorum. Çox vloger də elədi bəlkə də, hansı ki günlük çəkirlər, öyrəşirlər. Hər günlük çəkdiyim üçün əvvəllərdən. İndi də çəkməyəndə özümü sanki məcbur hiss edirəm ki, günlərin özətini verəm. Deyirəm bəlkə, günlərin özətini verməyəndə siz heç də anlamayasınız vlogdan. Amma məsələn, həftədə bir dəfə çəkən, hansısa bir konkret bir... Temada çəkən, onun üçün fərqi yoxdur. Belə günlük hər bir şeydən həyatını çəkənlərə məncə onlarda da heylə olur. Adama elə gəlir ki, buraxdığı vaxtlardan deməli sən ki, sən bundan sonra zaman baxanda başa düşdün də nə görür. Məsəl üçün neçə vaxt işə getmirəm, neçə gündür. Haradasa 4 iş günüm buraxmışam. Yəni 2 gün işləyib, 2 gün vıxadnoy. Vıxadnoylar da üst-üstə gələndi. Yəni 1 həftədən uca çoxdur. Mən evdəyəm. Hansı ki, indi evdəyəm. Onların əvəzini vıxadnoysuz işləyərək keçirdəcəm. Belə, vıxadnoysuz işləyəcəm. Bu hansısa ki 4 dəfə, sonra indi 6 dəfə olsa, 8 dəfə olsa, neçə gün evdə olsam iş günlərimə, o günlərin əvəzini çıxacam. Çünki pekarda mən perevod olunmuşam, amma təzə açılır deyə maqazin içində hər bir şey yenidən, yəni maqazin bir tərəfini pekarda eləyirdilər. Gəh elektrik, gəh santexnik. Nə bilim, axı, bu işlər görülürdü, gəh marazeyni gözləyirdik, gəh doxovqan gəlməni gözləyirdik, gəh onları gəlb qoşanları gözləyirsən, gəh polkaları yığan. Heç biri də vaxtı-vaxtında gəlb işlərini görmürlər. 6-cı gün deyəsən gəlib doxovqanı qoşublar, o da səhv qoşublar. Mən də çıxmamışdım maqazinə, evin yanında olduğu üçün bir iş gedəndə hamı deyir ki, həmsən işivi görürlər. Orxan dedi ki, duxovqalı qoşurlar, mən də yazdım, dedim, mən nə vaxt çıxacam işə, dəqiq deyin. Direktor dedi ki, səhv qoşublar, nəyəsə, nastroikasın, nəsə düz eləməyiblər, birinci gün gəlib düzəldəcəklər, birinci gün düzəlsə, yəqin ki, üçüncü, dördüncü gün işə çıxaram. İndi görək, nə olur, biraz... Daha savrimiyyəni, daha yeni model gətiriblər bizim maqazinə. Amma mən, məsələn, hansı ki, o birisi işləyəndə, belə deyim, stajdovqanı köhnə duxovqa ilə eləmişəm. Onun, yəni, belə baxanda hamısı eynidir. Yəni, indi savrimiyyənlər daha sensorlı falan, ekranları biraz daha çox knopqası falan var. Görək, nə olur, başımıza nə iş gəlir. Mən də tək olduğum üçün işçi olaraq hələ ki təkəm. Əslində, prosto məndən irəli gəlir. Bir tanış var, onu yola gətirə bilmirəm ki, məndən gəlsin işləsin. Ona görə orada da, onlar da mani oluram. Deyirəm ki,
dayanır, tez sırada adam tapmaqdan, ya kimisə öyrətmək deyirəm. Gözləyək, mən bez buxarına işləyim bir müddət. Həmən o adam da gəlsin, baxsın, tam dəqiq qərarını versin. İşləməsə, orada başqa adamı götürün. Belə, onlar da razılaşdılar, mənə dedilər ki, onda bez buxarına istəyirsən, indidən evdə otur. Həmən o günləri bir sonra işlə də. Belə. Peki, bir həftədə evdəyəm, amma vlog çəkmirəm. Yadırğıyıram getdikcə. İşim açılsın. Bəlkə oralarda da sizə bir vlog çəkirəm. Patalarımı izlədim və tecavüm yeməni pişirim. Şükürşən nənəsindən isə ki, bundan qabaq fikrimiz var idi. Mağazinə çıxaq, bir fıranaq. Elə məndə əslində. Bugün gələ, böyünləri dəqiqləşdirdik. Dedim, sonra mənə işə çağırırlar. Bəz vaxanda öyə işlədiyim üçün də heç ki çıxa bilməliyik. Bəlkə bugünləri də çıxaq bir fırlanaq. Gələk. Yeməyim pişirini çatdırım. Xayyan məktəbə gələn vaxta ilə düşəcək. Yarındasa belə. Plus minus yəqin. Mənə çıxarıq, biraz fırlanarıq. Mən də necə vaxtı getmirəm. O gün Orxana deyirəm, deyirəm, bu val verir. Bir tərəfdən bizə xeyir eləyib, bir tərəfdən də bizi evə qapatıbdır. Həqiqətən də onus bu internet mağazinlər elə idi. Həmişə deyirdilər ki, yəni elə dövr gələcək ki, insanlar evdən işə çıxmayacaq, getdikcə, bilmə axı, hər şey, həqiqətən də elədir. Yəni, hərəkətsiz qalaraq insanlar da orada xəstə olur. Psixoloji cəhətdən də, fiziki cəhətdən də, yəni bir gəzməyə, yəni harasa getmək o yana, yəni bir mağazinlərə çıxırdıq, ən azından gəzirsən, ora baxırsan, buna baxırsan, alış-veriş eləyəndə eləyirsən, eləməsən, belə bir havamı dəyişmiş olursan. Bu Valbrisdən hər şey həqiqətən də mağazinlərin indiki qiymətləri ilə belə baxanda, yəni çox-çox fərqi var. Onu xeyir eləyir və hər istədiyi yazırsan, yəni hansısa bir mağazinə durum gedim, filan şey axtarım, görüm var ya yoxdur, bilmirsən. Gedirsən, bəzən tapmırsan, ürəyincə olan şey, amma Valbris elədir ki, yazırsan və bütün hansı mağazinlər var Valbrisdə hamısı çıxır və bütün yəni, bütün seçimlər qarşında olur, asaddır, qiymət də ucuz gəlir. Bir tərəfdən heyri xeyir eləsə də, belə hərəkətsiz heç yerə çıxmırıq, gəzmirik, dolanmırıq. Nəysə belə, dedim, gedək bir fırlanaq, bir şey alsaq da, almasaq da, ən azından bir havamızı dəyişmiş olarız. Çəkdim, böyük hükümüdür deyə, yarısından ilə olur, çoxsunu götürmüşəm, parça olaraq, marzeyntə qoyum, qalanından da çüftə pişirəcəm. Küftəni heç də sevməsə də məcburam, çünki yemək tapıram pişirməyə, bir seçim olsun, fərqliyi olsun. Az elədim, dedim, bir dəhəni yesinlər, da qalmasın, çünki biləm ki, bir dəhəni zorla yiyəcək hamına. Də bu qədər çox tamat atmayacaqdım. Onların dibi idi deyə atdım. Buna da içinə bibar tamatı qatmışdım biraz. Keçən dəfə pizza sosu hazırlayırdı. Biraz da bibar tamatı qatmışdım. Ondan artıq idi. Yəni, çox qalmazsan,
birden harap olur. Yani hamısı attım bura. Çok tün de var ya gel. Ben bahar vaxtlar böyle yerim. Çüftdən soğan falan yok. Heç vaxt çüftdən soğan vurmamışıq. Ve çok ağ olanda da niyəsə mən belə elə də xoşuma gəlmir. Belə tomatı ilə qızardıram. Bir dənə vlog kanalı var idi Ülviyə. İndi çəkmir. Onu da görmüşdüm. Tomatı təkcənə heç nəsiz qovurur. Sonra suyu tökür. Elə ondan sonra mən belə elədim. Xoşuma gəldi. Elə neçə vaxtı da bu qaydada hazırlayıram. Hazırlaşdım, çıxdım. Şarfı atmışdım boynuma. Papaq takmadım, dedim saçım elektriklənməsin. Ayda, orada soyuq oldu. Attım başıma. Dəhsə hazırlaşdım, çıxdım. İncə aval verisində bir girəm. Qaydan da. Şeydi. Neçə dənə zakazım atqaz olunub. Yeni il qabağı da yeni ilə hədiyə zakaz eləmişəm. Gəlib çıxmır. Dedim, o gün nə girdim, dedim. Hamısı gəlib çatıb görsədir, amma vaxtından da neçə gün keçibdir, düşmür ora. Gəlib çatmır, da punt qıvıdır ki. Nəsə, bugün iki dənə satqaz olundu. Əsas padırqalarını zakaz eləmişim uşaqlarını, şükür gəlib çıxıb. Bu da elə belə, nəsələ, nəsələ falan belə bir şey. Ayan da bir şey atmışdı, nəmin ki, təyski sıladız falan. Karzinkamdı. Nəm penal idi. Nə idi? Penallarına yer yoxdur evdə. Yeni penal. Nəsə dedim onları zakaz eləmişdim. Nəsə ki, nəsə şey. Atqaz olundu, düzdür. Dediyim kimi çox da vacib deyildi. Olsaydı da olardı, olmasaydı da. Nə deyirdim sən ki, yanlarında qoyaram da hədiyələri. Çəkirəm, yenə maraqlanam. 2 saat atmen olubdu. 2 dənəsi yenə hələ ilişib qalıb. Görüm, o nə olacaq. Salam ver dostlarıma. Dostlarıma salam ver. Salam ver. Sən yıxılarsan? Belə. Hə, Devrim Parkda şey bağlıdır, yansıqdır. Bunlarda da yoktu, burada qabaqda çıxardı. Thank you.
Kivsin adını dəyişiblər. Yəni kivsi də Rusiyadan çıxırmış. Adını dəyişib belə saxlayıblar. Gəldik və çıxdıq. Başım çox möhkəm ağrıyır. Olverisə girdim. Lazımsız bir şey gəlmişdi. Onu qaytardım, amma yenə lazımlar gəlib çıxmayıb, nəsə ilişib. Nəsə baş verib bilinmir. Yəni həddindən artıq yəqin hamı zakaz edir yeni il qabağı. Bilmirəm, satdıran bunlar nəsə. Belə. Ayanda gəldi. Yemək istedim, yemək hazırlayım. Sizlə də sağ olaşın, başım ağrıyır çünki bundan sonra tovcu nə çəkərəm, nə inəyərəm bilmirəm. Yaxşısı bu ki, bir açmışsan kameranı, yadıma düşmüşsən, ya, sağallaşım ki, canımsa sonu olsun vlogun. Belə bir yenə başım, gözüm açıldı, gəzdim və girdim. Həm mağazinə girirəm, aşverişdən, həm də işimə girirəm. Nəsə girdim, soruşdum. Bu gün də cavab düzəltməyiblər. Çünki mənim yenə iş günüm bir 2 gündə yubanır, bir 2-3 gündə yenə evdəyəm. Bu həftəni ya tez düzəlsinlər istəyirəm, ya da ki, vabşi düzəlməsinlər, yeni ildə düzəlsinlər, yeni ildən sonra. Yeni ildən sonra işə, çünki xalancıya getməliyik. İş günümə düşsə, və bugün gecəyə gedib çatar xalacilə, ən azından heç olmasa işləməsəm, tezlənə gedə bilərik. Nəysə, sağ olun, bizdən bu qədər olsun. İnşallah sevərə və bəyli izlədiyiniz bir vlog olar. Sağ olun, hələlik.